Naxçıvan Muxtar Respublikasında inşa olunan Türk İslam mədəniyyət abidələrinə mülki tikililər, o cümlədən saraylar daxildir. Belə saraylardan biri Naxçıvan xanlarının yaşayış evi Xan Sarayıdır. Bura 18-ci əsrə aid Naxçıvan Xan Sarayıdır və ümumiyyətlə Azərbaycandakı Xan Sarayını fərqləndirən güzgülü zallarıdır. Xanların sarayında xüsusilə bütün bir otağı güzgüylə bəzəməyi çox sevərdilər. Bax, bu üstündəki oymalar isə taxtadan, şəbəkələr isə taxtadan quraşdırılıb və xüsusilə diqqəti zərif işçiliyi ilə, zərif əl əməyi ilə çəkir. Xan Sarayı Naxçıvan şəhərində, Xan dikində yerləşir. 3600 kvadratmetr sahəsi olan Xan Sarayı yerləşdiyi ərazinin reliefinə uyğun olaraq üzü gün çıxana tərəf inşa edilib. Sarayı 18-ci əsrin sonlarında Naxçıvan xanı görkəmli dövlət xadimi Kəlbalı xan Kəngərli tikdirib. Şərq memarlıq üslubunda inşa edilən bu saray 20-ci əsrin əvvəllərinə qədər Naxçıvan xanlarının yaşayış evi olub. Hazırda olduğumuz salon isə xanlıq dövründə iş otağı kimi istifadə olunubdur. Xanlığın tarixi ilə bağlı mühüm qərarlar bu salonda təşkil olunmuş siyasi və diplomatik görüşlərdə qəbul edilib. Hazırda ekspozisiyada Kəngərli süvarilərinin döyüş bayrağı, Naxçıvan xanlığının döyüş bayrağı və Naxçıvan xanlığının dövlət bayrağı nümayiş olunur. Qeyd edim ki, döyüş bayrağı ilə dövlət bayrağının üzərində müqəddəs kitabımız Qurani Kərimdən, döyüş bayrağında Əl-Fət və Əl-Bəqərə surəsindən, dövlət bayrağında isə Əsəf surəsindən ayələr yazılmışdır. Döyüş bayrağının mərkəzində günəş və aslan təsviri, dövlət bayrağının mərkəzində isə Həzrəti Əlinin iki tiyəli qılıncı təsviri olunubdur. 19-cu əsrə ay 200-lü ipək örtük nümunəsidir. Üzərində milli ornamentimiz olan buta təsvirləri yer alır. Kənarı hissələr isə dalğalı su təsviri olan meandra ilə bəzədilibdir. Vaxtı ilə saray iki ayrı bölmədən ibarət imiş. Cənub bölmə inzibati işlər və yüksək mənsəbli qonaqların qəbulu, şimal bölmə isə xan ailəsinin yaşayışı üçün nəzərdə tutulub. Xan sarayının ümumi sahəsi 382 kvadratmetrdir. Divarlarının qalınlığı 1 metrədək olan bina bişmiş kərpiclə tikilib. Birinci mərtəbədə 8 otaq, ikinci mərtəbədə 6 otaq və 2 zal var. Bina divarlara yerləşdirilmiş 2 buxarı var. Vasitəsilə isidilirmiş. İlk dəfədir ki, Naxçıvandayam. Çox böyük həvəslə bura gəldim və gözləntilərimi hətta deyərdim doğrultdu. Naxçıvanın havası deyərdim çox istidir. Buna baxmayaraq münasibət, təşkilatçılıq hər şey çox gözəldir. Bununla yanaşı insanları çox istiqanlıdır, çox yardımsevərdir, çox ünsiyyətçildirlər. Bununla yanaşı həqiqətən də tarixi bir şəhərdir. Xan Sarayı 1998-ci ilin aprelindən Naxçıvan Xalça Muzeyi kimi fəaliyyət göstərib. 2010-cu ildə isə burada Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyi yaradılıb. Hazırda 8 ekspozisiya zalından ibarət olan muzeydə 300-dən artıq eksponat var. Bu eksponatlar içərisində arxiv sənədləri, quta şəkillər, Naxçıvan xanlarının şəcərəsi, xanlığın xəritəsi də nümayiş etdirilir. Ayşəm Rüstəmova, Xalid Əliyev, ASTV Xəbər.